Salam, qanundan kənar qalanların əməllərindən sizi mən Hürəliyeva operativ hissədə tanış edəcəm. Əvvəlcə günün kriminal xülasəsinə nəzər salaq. $52,000 plan işlədiyi şirkətdən pul oğurlayıb bacanağının evində gizlətdi. Kirayəşin yaşayırdım. Kirayəşin yaşadığım evin sahibi mənə dedi ki, evi tərk elə, evi boşal, özüm yaşıram. Mən də çıxılmaz vəziyyətdə qaldım. Bir gündə baş verən 8 müəmmalı yanğın hadisəsini törədən qohum saxlanıldı. Baz 2106 markalı avtomobilin salonunu, yaşadığı evin həyətində yerləşən tövləni də kənardan gətirdiyi odla qəsdən yandırmış. 10 otaqlı evdə yanğın baş verdi, 2 gəlinin cehizi yandı. Bərdədə 10 otaqlı ev yanıb, hadisə zamanı mənzildə olan 2 gəlinin cehizi də yanaraq kül olub, hadisə rayonun Cəhirli kəndində qeydə alınıb. Mənzil Quliyeva Susəndə Azay qızına məxsusdur. Kənd sakinlərinin sözlərinə görə hadisəyə səbəb elektrik naqillərində yaranan qısa qapanma olub. Birinci mərtəbədə başlayan yanğın qısa zamanda genişlənərək bütün mənzilləri bürüyüb. Hadisə zamanı evin bütün əşyaları yanaraq külə dönüb. Hadisə yerinə Fövqəladə Hallar Nazirliyinin yanğın söndürənləri cəlb edildikdən sonra alov ram edilib. Baş verən hadisə ilə bağlı araşdırma aparılır. Hürə Əliyeva, Emin Babayev, Şamuad Gözəlov, Space Bərdə. Masallı rayonunun Aşurlu məhəlləsində bir neçə gün əvvəl baş verən müəmmalı yanğınlar barədə video sujet təqdim etmişdik. Aparılan araşdırmalar zamanı məlum olub ki, həmin hadisələr qəsdən törədilib. Maraqlısı isə odur ki, hadisəni törədən zərər çəkmişin öz qohumudur. Hadisə ilə bağlı Masallı rayon polis şöbəsi əməkdaşlarının keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində evi qəsdən yandırmaqda şübhəli bilinən kənd sakini Talih Həsənov müəyyən edilərək saxlanılıb. Polis əməkdaşları tərəfindən aparılan araşdırmalarla onun digər analoji cinayət əməllərinin də üstü açılıb. Talih Həsənov 29 oktyabr 2018-ci il tarixlə 31 oktyabr 2018-ci il tarix arasında olan müddət ərzində rayonun Bədalan kəndində yerləşən əmisi Həsənov Nizad Cəfəroğluna məxsus yaşayış evini, həmkəndlisi Azər Cəbiyevə məxsus KAMAZ markalı yük avtomobilinin salonunu, əmisi Həsənov Hakim Cəfəroğluna məxsus Vaz 2106 markalı avtomobilin salonunu, yaşadığı evin həyətində yerləşən tövləni də kənardan gətirdiyi odla qəsdən yandırmışdır. Faktla bağlı Cinayət Məcəlləsinin 186-cı əmlakı qəsdən məhv etmə və ya zədələmə maddəsi ilə cinayət işi başlanılıb. Qeyd edək ki, ümumilikdə kənd sakinlərinə külli miqdarda ziyan dəyib. Məlumat üçün bildirək ki, 2 gün ərzində bir həyətdə 8 yanğın qeyd alınmışdı. Nicat Həsənova məxsus yaşayış evi əşyaları ilə birlikdə yanaraq yararsız hala düşmüşdü. Nicat Həsənovla eyni həyətdə yaşayan qardaşı Zəfər Həsənova məxsus Vaz 2106 markalı avtomobil və təsərrüfat tövləsi də yanaraq Həsən olaraq xeyli ziyan dəyib. Səhəri gün yanmış evin tullantılarının daşınması üçün həyətə gələn KAMAZ markalı yük maşınının salonunda eyni yanğın hadisəsi baş verib. Sonuncu yanğınlar zamanı od tayasının ətrafında kibrit çöplərinin tapılması hadisənin qəsdən törədildiyini deməyə əsas verirdi. Hürə Əliyeva, Rövşən Almazoğlu, Spays Masallı. Zaqatalada bir neçə nəfərin xəsarət alması ilə nəticələnən yol qəzası baş verib. Hadisə Zaqatala Muğanlı Faldar avtomobil yolunda qeydə alınıb. Rayonun Muğanlı kənd sakini 28 yaşlı Mehman Yusifov minik avtomobili ilə hərəkətdə olarkən yolun döngə hissəsində nəqliyyat vasitəsini idarə etməni itirib, nəticədə maşın aşıb. Qəza zamanı sürücü və avtomobildə olan sərnişinlər Muğanlı kənd sakinləri 37 yaşlı İsmail Yusifov və 28 yaşlı Mehman İbrahimov müxtəlif dərəcəli bədən xəsarətləri alıblar. Yaralılar Zaqatala rayon mərkəzi xəstəxanasına çatdırılıblar. Xəstəxanadan verilən məlumata görə Mehman Yusifovun xəsarəti ağır olduğundan müalicəsi reanimasiya şöbəsində aparılır. İsmail Yusifov və Mehman İbrahimovun xəsarətləri yüngül olduğundan onlara tibbi yardım göstərilib, ambulator müalicə almaq şərti ilə evə buraxılıblar. Faktla bağlı araşdırma aparılır. Hürə Əliyeva, İlkin Piranov, Space Zaqatala. Müzik
Bərdə rayonunda Koroğlu MMC-nin işçisi şirkətin 52 min manat pulunu uğurlayıb. Rayon polis şöbəsinin əməkdaşlarının keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində Bərdə rayon sakini Müşfiq Cəfərov saxlanılıb. Müşfiq Cəfərov şirkətin pullarını yaşadığı evə aparacağı adı ilə 52 min manatı özü ilə götürüb, sonra isə şirkətin rəhbərliyinə öz şəxs avtomobili ilə Yevlax Ağdam avtomobil yolunun 20-ci kilometrliyində yol qəzasına düşdüyünü, qəzadan sonra huşunu itirdiyini, bu zaman pulun naməlum şəxs və ya şəxslər tərəfindən uğurlandığını bildirib. Kirayəşin yaşayırdım. Kirayəşin yaşadığım evin sahibi mənə dedi ki, evi tərk elə, evi boşa dözüm yaxşıram. Mən də çıxılmaz vəziyyətdə qaldım. Artıq o kirədən o kirəyə, o kirədən o kirəyə çıxa-çıxa tıncıqmışdım təmiz. Bərdə rayon polis şöbəsi əməkdaşlarının isti izlərək keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində məlum olmuşdur ki, Müşfiq Cəfərov işlədiyi Koroğlu MMC-yə məxsus 51.900 manat pulu gizli yolla talayıb, Ağdam rayon İmamqulu Bəyli kəndində yaşayan bacınağı İbrahimov Buqar Qənaət oğlunun evində gizlətmiş. Bərdə rayon ərazisinə gələrək özünə məxsus avtomaşınla süni olaraq yol nəqliyyat hadisəsi törətmiş. Bununla da oğurladığı 51.900 manat pulu MMC-dən və hüquq mühafizə orqanlarından gizlətməyə cəhd etmişdir. Əməliyyat axtarış tədbirləri nəticəsində Müşfiq Cəfərov şübhəli şəxs qismində saxlanılıb və maddi sübut olan əskinaslar aşkar edilərək istintaqa təqdim edilib. Faktla bağlı araşdırmalar davam etdirilir. Hürü Əliyeva, Emin Babayev, Şamad Gözəlov, Spoys, Bərdə. Və sonda gördüyünüz kimi heç bir cinayət cəzasız qalmır, odur ki, cinayətdən və cinayətkarlardan uzaq durun. Növbəti gün eyni məkanda, eyni zamanda görüşənə dək hələlik.